Ekstrem həvəskarları yenidən diqqət mərkəzində. Amerikada meşələrin birində ekstremçilər maraqlı şov nümayiş etdiriblər. Bir qrup rekordovçularının təqdim etdiyi təhlükəli trüklar izləyicilər tərəfindən maraqlı qarşılanıb. Velosipeddən istifadə edərək havada 4 dəfə fırlanan gənclər müxtəlif xəsarətlər alsalar da sonda öz istəklərini reallaşdıra biliblər. Məharətli qrupun əyləncəli anları isə ətrafdakılar tərəfindən lentə alınaraq YouTube video portalına yüklənib. Qısa zaman içərisində diqqət çəkən video görüntü rekord qırmaqda davam edir.